Təsəvvür edin ki, bir sərgi zalındasınız. Ətrafınız bərbəzəkli əşyalarla doludur. Amma gözünüzə bağlanan qara lent fərqinə varmadan sizi oturuma doğru aparır. Bizim dünya malına olan sonsuz hərisliyimiz məhz belə bir körlüqdür. İlahinin insan üçün yaratdığı gözəl cənnət neymətlərini, sayları, qəsrləri və peyğəmbərlərin dəvətini görməzdən gələnlər bu dünyanın müvəqqəti və fanat rənglərinə aşiq olurlar. Həzrət Əli əleyhissalam buyurur ki, hər kim bir şeyə kör-körana aşiq olarsa, o məhəbbət onun gözünü kör, ürəyini isə xəstə edər. İnsan fərqinə varmadan ağlını və iradəsini bu müvəqqəti parıltıya qurban verir. Ətraf fəsadla dolsa da, o bunu gözəllik kimi görür. Həqiqətlərə qulağını qapayır. Dünyanın və sərvətin quluna çevrilən bəndə onun arxasınca hər tərəfə qaçmağa hazırdır. Unutmayın ki, qaçdığımız o dünya sonda bizi öz toruna salıb tərk edəcək ən böyük ovucdur.